Herkese salam, Trigin Septem kanalına bakırsınız. Ekranda gördüğünüz Kratos'tu. Yanındaki ise Freya. Dahasının ki oğlunu öldürmüş yamayın del bir olup gedirik onun büyüsünü çözmeye. Trigin Septem kanalına bakırsınız, bilmem dedim ya yok ve devam edirik. Hatırladım ki oyun seriyasının sponsoru Kral Games, PlayStation oyunlarını artık disk vasitəsilə yükləməyə ehtiyacınız yoxdur. Gedirsiniz, yazırsınız kralgames.az'a. Oradan sizin için oyunları ucuz ve sərfəli ve keyfiyyatlı şekilde yükləyirlər ve təşkil edirlər. Biz isə hatırladım ki, keçen bölümde Freya ile dalaşdıq. Freya'nı döydük, son momentte az qala öldürməmişdən əvvəl deyəsən başındakı papağı çıxartdıq. Məlum oldu ki, Freya'dır. Bu arada Freya vaxtıyla Valkürlərin kraliçasıydı, bəli, Odin'in arvadı. İndi bizə gəlib ki, yaxşı ki, sən mənə kömək eləyə bilərsən sağ-salamat şəkildə. Gedək mənim büyümü çözək, çünki mən dünyalar arası səyahət eləyə bilmirəm. Deyəsiz, necə səyahət eləyəcəyik bunu büyüsünü çözməyə? Çünki bunun büyüsü Vanaheim'dədir. Dedi ki, bir dəfəli elə bir limit deyən, o həmən o tilsimi müvəqqəti şəkildə limitləyən bir büyü yapıb özü türkler demiş. Ona görə də elə bir dənə Vanaheimə səyahət eləyə biləcək, amma müvəqqəti. Deyən, buradan ara gedirik. Getduq. Bura gedirik də məlum məsələ. Vanaheimin peç atamıq, səndədir, cücə. Bu arada gördüğünüz... bunsuz öyle kalırsın. Ha, deyir bunsuz deyir qalasın elə. Mən olmasam nə pox yerdiz deyir. Aha, Vanaheim açdı. Öpürəm səni. Vso. Qəşək. Getduq Vanaheimə. Aha, oyun imkan vermədi. Başqa yerə gedək. Kratos'a nə ehtiyacınız var? Xanım əfəndi. Bəlli o ki, Odin'in lanetləri tək başına boza biləcək yüzdəsiz. Deyir, Fimbulwinter bütün şeyləri zəiflətdi, büyüləri, amma bu hələ də güclüdür. Mən sənə deməmişdim ki, sən gəl. Nəsə, bu üzünə vurur ki, tanrıça, kraliça məndən kömək istəyir falan. And what makes you think that? Cuz last I heard, she was running with that beefwit brother of yours. Freyr, nə Freyr, nə olub? Well, my hunch says otherwise. Scroat too. Ayda, nə dedi? Tam tutmadı. Bu da nəsə istəyir? Bunun qardaşını ortaya attılar ki, sənin qardaşın orada onlarla takılır. Deyəm, heç nə başa düşmədim, amma gedək. Yəqin hekayə zamanı müəyyən eləyəcəyi nənədir, nə söhbətdir. Mistik. Deri içərdədir kaynağı. Bunu diyar arasında səyahətini bağlayan büyü. İyi pisdir deyir. Ola bilər ki, Fimbulwinter'ə görədir. Bu müvəqqəti ittifaqdır, Mimir. Bunun ötəsinə hər şey güvən ehtiyacı var. Nəsə danışır. Nəsə, deyir, ikinizin də barmağı var, deyir mənim acılarımda. Hadi, gəlin bir yol tapaq. Ona meymundur orada. Göz yom öldürə bilirəm. Heç meymunun vecinə də deyil. Aha, yol buradır. Getdik. Buradan. Olamaz, bir tərslik var. Mənim büyüm deyir zəifləyir. Fimbulwinter deyilmi yəqin? Yo, başa düşmüşsən. Diyardan atılacam. Nə eləyə bilərik? Qaçınmağı ümidliyim bir şey. Neyse, ümid edirəm ki, qaçınacam da bundan. Belə çıxır ki, başqa seçimim yoxdur. Falki. Ha, quş. Gəlin, getdik. And it solves very little. This form is extremely limiting. Aha, bu formada büyüdən qurtulabilir. Elə bil diyar arasında səyahət eləmək üçün o qoyulan büyüdən qaça bilir. Söhbəti xatırladım sizə. Frey Odin anası ol, anası nədir? Arvadıdır. Odin başını oynatıb onun. Qənətlərini əlindən almışdı. Qənətlərini qayıdıb Nethersa qaytarıb, gücünü əlindən almışdı. Özünü də Midgard'da lockluyub, yəni blockluyub orada qoyub ki, diyarlar arasında, dünyalar arasında səyahət eləyə bilməsin də. Müsülfeyim, nəm o getdiyimiz Asgard məsəl üçün, Vanaheim.
Freya da Fimbulwinter'ın bütün büyülerini zayıflatmayından istifadə edilir. Bəli, Fimbulwinter'ın elə bir şeyi var. Gəldi Kratos'dan kömək eləməyə istədi ki, gedək şey eləyək. Mən o məni limitləyən büyünü qıraq. Və bu forumda həmin o büyü daha az təsir edir deyə bu forumda gəzə bilir burada daha çox. Yoxsa kick eləyəcəkdilər onu bu dünyadan. Lord Elder desə, yəni atılacaqdı yoxsa büyüyə görə. Yəqin ki izah eləyə bildim, ümid edirəm. Elə bir büyünü çözmək üçün başqa büyü eləyib, həmin büyü də zəifləyib, amma bu forumda zəifləmir. Və o birinci büyünü, limitləyici büyünün qarşısını alır. Bu nədir? Ay sənin anan deyə. Bastığın yerə diqqət elə. Nəm bu bitkilərin aşırı... Nədir ki bu? Deyir o işin, getdiyin yerə diqqət elə. Bildim. Poxlu bitkilər var bunun kimi bax. Kerti gümüş. O sandıq. Göz... Ay sənin! Nəfisi idi o. I recognize this market. Villages would meet and trade here. Aha. Why'd they never rebuild? Hadi, buralar xatırlayıram. Bura bazar idi. Bir-birinin arasında ticaret işinə məşğul oldular. Niyə geri qayıtmadılar? Nəsə belə bir şey. Diyan, gözlə. Nə qədər interesan. Os, bu poxardan çıxdı. Oo, Brock da dalaşır bizlə. Görünə zor. Oha. Bunlar çoxdurlar. Bizə bu şeylər lazımdır. Oha, mən nə qardım. Bu nədir? Legion. Legion nədir? Legion. Fransız dilini oxşu. Legion, yuma, pengul, ağayımasxan. Kuansan. Bulyon. Gətdi o. Yuma, perseptim. Je suis youtubero. Nə deyirlər ona? Youtuberi. Fransızlar. Deyən, hardan? Kim? Kim? Kim hardan? Bu iş. Sox çıvə! Sox çıvə! Görmə. Nə pis qaza gəldim, deyir. Ağız burun qalmadı. Ağız burun dağıtmağı deyir, özləmişdim xeyli. Bu nədir? Kertik gümüş. Burada nəsə varmı? Burada heç nə yoxdur. Burada, burada sandıq var. Elə maraqlı yerə qoyublar ki, sift adam tuta bilmir temanı. Gözlə, səndən də nə uçsan, nə də qaçsan qurtulur. Nəysə, səndən deyir, qaçmaqla da, uçmaqla da xilas olmaq olmur ki, bizə deyir. Deyən, biz ara getməliyik, bunu bildim. Yuxarı çıxmağın bir yolu olmalıdır ki, o yuxarıdan tullanaq. Düzdür, düzdür. Burası da hardan? Buradan da deyil, gözlə buradan. Acaba hər kəs nə yerdədir, deyir. Yəqin içəri çəkiliblər. Və öz izlərini büyülərlə gizlədiblər. Burada adamlar falan da olmalıdır, onu deyir. Bu nədir, qır görün bunu. Nə versən mənə? Nə var orada? Obviously the peace was no less a disaster than the marriage. Söhbət nədir? Söhbət nədir? İzah edim sizə. Deyəsiniz ki, Freya'nın Odin'ə zəhləsi gedir, amma evlidirlər. Deyəcəksiniz ki, niyə? Mimir o vaxtı Odin'in köməkçisi olan vaxtı plan qurub ki, və Vanlar arasında Van'la Aesir'lər. Aesir'lər də Asgard'dakı tanrılardır. Van da buradakılar deyəsən, buradakı tanrılar. Deyəsən, ya tanrılar deyil. Nəysə də vanlar deyək bunları sadəcə. Aralarında müharibə gedirdi sonsuz. Onun qarşısını almaq üçün Odin'dən evlilik söhbətini təklif elədilər. Müharibənin qarşısı alınmadı. Daha betər oldu gördüyünüz kimi. Götürürlər Freya'nı şey elədilər. Evlənəndən sonra Freya oldu Odin'in qulu. Oy. Daha doğrusu Midgard'a bağladılar Freya'nı. Burası bura mı getməliyik? Deyir, geridə qənimət qaldı. Bəlkə qaydasan, yox. Bro, xoşuma gəlir bu oyunun köməkləri. Məsələn, nəyisə itirəndə Atrey deyir ki, baba, bəlkə nəsə geridə qaldı. Məsələn, Brock indi deyir ki, nəsə geridə qalıb. Burada görəsən, nə geridə qalıb ki, bu bizə belə deyir. Kvasirin şiirlərindən biri. 7 dənəsi.
Getdik. Qaydaq yuxarı. Yo, yo, sağ olsun. Brock dedi. Mən elə bilirdim ki, yolumuz orayla da, amma yolumuz orayla deyilmiş. Orada sən demə gizlin nəsə var imiş. Ona görə bizə deyir ki, amıq get, götür, qayıt. Biz də getdik, götürdük. Buradan gedək belə. Deyəsən Mimir Kratosdan soruşdu ki, sevdiyin şehir hansıdır? Kratos da dedi ki, seçməliyəm ki, sevdiyimi. Belə bir tema. Bu nədir? Ah, bış, elə bildim Odin'in gözüdür. Vurub öldürəsiydim quşu. Ay sənə! Ay! Bu nə dala? Bu ardan çıxdı. Özür dilerim, babat da gedir ha deyimsə. Yəni şey deyil, çox güclü bir şey deyil. Ya bir çox güclüyük. Bu belə, bir dənə də belə. Bir dənə də belə, qəşəng. Deyin niyə qorxdum, daha doğrusu səysəndim riski ki ölüb eləyərəm. Nə qəşəng idi bu. Zor görünür. Gəl bura, qəşəng. Çünki pultu bir anlıq əlimdən bıraxdım. Ki telefona baxım. Belə. Gördünüz, havada belə vurmağı, fırlamağı var. Bu, bunun adı Qulondur. Qulon. Qulon bizi, o hansı dünyaydı, elflərin dünyası. Aha, yəni, gör, buralarda nəsə qalmadı. Why do you keep bringing him up? My brother is no concern of yours. Do you understand? Oh, I understand plenty. Nəysə, Brock bu Freya'nın qardaşı Freyrə söz soxur arada. Freya da əsəb oldu ki, dey, mənim qardaşımı niyə soxursan, sənə dəxlisi yoxdur qardaşımın temasından falan, ümumiyyətlə. Qardaşım nə qayılıb, nə eləyib, sənə dəxlisi yoxdur. Qısa və konkret. Getdik. Deyir, başa düşdüm mə məni? Deyir, başa düşdüm. Çox yaxşı başa düşdüm, deyir. Alt yazı ilə Brock'u başa düşmürəm. Ona görə çalışıram ingilisini də qulaq asım görüm nə deyir. Freya da həmsini. Amma yox, Freya daha asandı. Bu nədir? Hey! Haa, qabağa getdikcə deyir vəhşiləşəcək Flora. Flora dediyimiz yəni bu təbiət. Qulaq as. Sindri and I were on the out so long it was like not having a brother at all. Now I take some of the fall for that on account of me walking out. But it never stopped me blaming him most. Any of this sound familiar so far? And what is your point? My point is, that weren't the end all of things after all. Once we got our heads right, it was like no time had passed. He went straight Brock back. Şey eləyir, ağıl öyrədir Freya. As he ever was. That's family. You gotta keep them close. Atsan atılmaz, satsan satılmaz. My focus is on regaining my freedom and I have no intention of being distracted. Look, all I'm saying is if you happen to find yourself talking to your brother, maybe the worst words said between you don't have to be the last one. Nəysə, söhbət bilirsiz nədir? Deyir, mən Sindri ilə aram dəymişdi. Aha, demoya bak. Deyir ki, söz soxur bu, Freya ağıl öyrədir ki, bax mən də qardaşım Sindri ilə yaxşı deyildim, amma axırda buzlar əridi bir yerdə olduq. Yəni deyir, ailə atsan atılmaz, satsan satılmaz, nə də olsa deyir, göt ağrısı olsa belə, yəni sənin ailəndir, çox mənalı bir şey deyir. Sözü soxur Freya ki, yəni qardaşınla görüşsən gələn dəfə, dalaşmağa ehtiyacınız yoxdur, yəni barışa bilərsiniz, dediyin son söz söhüş olmasın. O da deyir ki, mən qardaşımla görüşəsi olsam da öz ayağımda dayanacam və bu utanc verici vəziyyətdə yox yəni. Odinin büyüsü tərəfindən limitlənmiş yox. Maraqlıdır Freya ilə Freyr'in arası niyə deyib? Bu barədə heç bir məlumatım yoxdur. O verilsə belə yəni fikir verməmişəm. Yəni oxumamışam, beləməmişəm. Yaxşıdır, yox, Brock ağılza da öyrədir. O qəşəng, qəşəng axmaq sandıqlarından biri, daha doğrusu qəşəng sandıqlardan biri. Deməli burdakı ox. Bunu buna yandırmaq lazımdır.
Belirliysem o. Böyle. Sonra da bunu çevirirsen gözde. İşareler. Bu nedir? Taburetka yan, ya stoldu yanından bakış. Re, ramin, bir de en. Diyorum burada bunlardan hansı var? Bu yoktu. Bu yandan bakış başka şeydi. Qaytar. En, ha bu olar. Bu yaxşıdır. Bu en, burada da ne var? Er ya da ki taburet stol. Aşırdılmış stol, yaxşı onu da tapdıq. Qaldı er. Eri hardan tapaq? Buralarda deyil, biri buradadsa. Buralarda olmasın biri de. Aa, ta uzaqda. Demek buradan yandırsam. O da yanacaq, elə gedib oradakına. Çatacaq. Hə, çatdı. Gör nə yerə qoyublar, ey oğraşlar. Gör nə yerə qoyublar, ey. Elə bilirlər septemdən gizlədə bilərsiniz siz o sandığı açarını. Bu nədir? Mənə daha güclü tapşırıqlarla gəlin. Belə fuflo fuflo şeylərlə yox. Aha, ikisini toplamışam, birini də toplasam canımız biraz da artır. Xatırladım ki, biz keçən dəfə bu qəşəng zirehi taxmaq üçün hardasa canımızın 20%-ni vəbə elədik də. What did Odin do to drive everyone away? What weapons did he make the dwarves build him? Deməli söhbət bilirsiniz nədir? Cücələr axı Odin işləyirdilər və cücələrin silahlarını vanlara qarşı döyüşdə istifadə edirdilər. İndi Freya onu deyir ki, cücələr gör nə silah düzəldibsə, millətə nə qayırlar, millət hanı? Mjolnir elə. Bir adam bu qədər zərər verə bilər. Silahına bağlıdır bir də adamına. Mjolniri bunlar düzəldib də bilirdiniz. Mjolnir dediyi bizim əlimizdəki baltadır. Ən əfsanəvi silahlar bunlar düzəldib. Ona görə deyir ki, yəni nə pox yiyim düzəltmişsiniz də. Gör düzəltdiyin şeylərə görə xalqımızı məhv ediblər. Dən, sağ çivə tüpürmə. Ay da gecikdim. Gözdə burada sandıq var. Bu belə. Bu belə. Daha əsəbləşmə, əsəbləşmə, əsəbləşmə. Gözdə bunu açaq. Orada bu arada geridə bir dənə də sandıq var idi. Ay da unutdum ya ora geri qayıtmağa. Ora geri qayıtmağı unutdum ya. Bəlkə geri qaydım götürüm onu. Bilsiniz harada, harada sabah buralarda zatda bax. Ya yox, ya açmışam buranı. Buradasa bir dənə bir yer vardı. Burada mı ya, hardası, nəsə sandıq. Nəysə bir dənə sandıqdır da, material sandığıdır. Məncə çox böyük bir problem olmaz. Bu çayla deyir, fərqli köylərdən gələn qayıqlarla doluydu əvvəllər. Bu qədər boş görməmişdim. İndi gördün. Burada nə var? Qəşək. Başqa, başqa artıran var mı burada? Yox, heç nə yoxdur. Get dux. Bu nədir belə qəşək parol deyir. Bu nədir? İndi olmaz qardaşım, bizim ziyarətçimiz var. Gözləyənə ziyarətçisi. Bu nədir? Bunları aça bilmirəm, bax görsünüz. Bağlıdır. Ha, o və oh, canavar. Nə yiyir o? Nə yiyir o? Nə yiyir o? Oğraşa bax! Səni... Oh! Oh! Zəhləm gedir bunlardan. Yadıma çıxdı. Bunlar çox axmaq varlıqlardır, deyim sizə. Zəhləm gedirdi əvvəlki oyunda bunlardan. Bilsiniz, hoppanıb düşürlər bambılı kimi. Davay, Brock. Qaşay, qaşay, öldür. Parçala onu, Kratos. Of. Of, necə darıxmışdım bunları öldürməkdən ötürü. Vulver. Şulver, şulver. Şulver öldürdük. Ah, şulverdən bir dənəsi də gəldi. Aha! Bunlar həmişə belə eləyir, bax bunlar əzlaf. Baba, sürətli də oğraşlar. İmkan vermir bu erkin işlədim. Bir saniyəlik başımı qaşımağa əlimi çəkdim. Döşədi mənə Məzahir. Yo, Məzahir bizim oğlumuzun adıdır. Qəşək. Broka döşəm amıq.
Bu nə belə? Bir dənə də belə. Davay, bunu da parçala. A, yox, getdi parçalama, niyə? Qəşək. Aha! Aha! Yənmədin amıq, yənmədin. Brok, vur ona bir dənə. Aha! Bir dənə də vur, Brok. Oh! Yedi, bax, bu dəfə yedi. Bu dəfə yedi. Ay, zirihimiz buna görə lazımdır. Son saniyələrdə qaçınmaq üçün. Ay, ay, ay! Düyməni səhviyyatdan çıxartdı, basmadım. Bu da belə. Şulveri öldürdü bir dənə də. Deməli, gözlə, deyən, ala, yolumu çaşdım bütün. Hardan gəlmişdim, hara gedirəm, bu nədir deyən, bu, burası soldur. Biz buradan gəlmişdik. Hə, oradan gəlmişdik, bura gəldik. Bura gəldik, yol vardı, sol bir də sağ. Sol onsuz da yol deyil. Ancaq sağ və sağ. Burada da bu qapı var. Burada da bu qapı var. Ona hələ heç nə eləyə bilməzsən, deyir Freya. Yəni də amıq qız amıq. Buranı da xatırlayın. Burada da nəsə maraqlı bir şey var. Və burada Odinin quzğunu var bir dənə. Harada amma? Maraqlı sual. Maraqlı sual. Bura da qayıtmalıyıq. Təzdən. Qaldır görüm. Durun, bağırsaqlarınızı yerdən toplamayın deyir. Ah, tələ var burada ona görə deyir, bağırsaq. Sənin deyir, qoca adam. Qoca adam. Xalqın ziyarətçiləri sevmir, hə? Mən nə biləm, artıq mənim xalqım deyirlər. Davay, Brok, dəmiri qopar. Davay, çıx deyir. Yaxşı ki, deyir o, pis götünü xilas eləyəcək Brok var. Nə oldu, Brok? Gedib onu xilas eləsə yaxşı olar. Yaxşı xilas eləyək, qaçmır onsuda. Bu nədir, Allah, nə qəşək şeydir. Nəsə getdik, Brok, haradasan? Mənə maraqlıdır, Brok niyə bizlə gəlir? Əslində, orada dedi Brok niyə bizlə gəldi. Deyəndə, nəsə burada işi varmı, yoxsa prosto kömək eləməyimi istəyir. Adımdan çıxdı yəni. Təliyə düşübü. Sus. Kim var burada? Qənimət görürəm orada. Vana hey yabancı. Kimləri görürəm? Bizim Sokur kəndinə başqa bir ayaqçı mı buldu? Bu kimdir ola? Thor çox mu məşğuldu? Odinlə əlaqəmiz yoxdur. Yoxmu? Aa, gəzmək üçün deyir təhlükəli yer seçdin. Səhv deyirəm. Oha. Oha. O kimdir ala? Qılıncına zada bax. Bax, hədə qorxu gəlməyə ehtiyac yoxdur. O, bu səs tanıdıqdır deyir. Freyr! Freyri tapdıq. Freyanın qardaşı. Deyir, başını uçurdardım, kəsərdim, amma işe artıq biri uçurub, deyir. Gördüyündən bir şey qaçmır, qardaşım. Haa, mənim qardaşım deyilsən. Qardaşımı xiyara satdım. Sülh qurmaq üçün, hə, eləmi? Hanı bəs sülh? Və qardaşım hanı, bacım da doğrusu. Asgardda bir zindanda mı? Yaşayır mı vabşi? Cavab ver. Sakitləş amıq. Peçin odun qoyaram mən sənə. Qan çıxacağa bəlli oldu. Dur, Freya gəldi. Bu da nə? Niyə onun səsi ilə danışırsan? Çünki oyam, mənəm Ingvi. Açıqlayacaq vaxtı yoxdur, sadəcə qulaq as. Bu adamlar mənim tərəfimdədir. Məndən alınan şeyi geri qaytarmaq üçün gəlmişəm. Çox geç. Yox, deyir, təlafi eləyə bilməzsən olan şeyləri. Eləyə bilərəm, eləyəcəm də. İmkan ver, keçsinlər.
Aha. So. Deməli you serve my sister. Qardaşıma xidmət edirsiniz. Bacıma xidmət edirsiniz. Xidmət. Hə? Xidmət edir, göstərirsiz daha doğrusu. Hangimiz deyilik ki? Aşağı salın onu. Bunlarda da cücə var, gördünüz? Bölgə kəşf edildi. Freyrin kampı. Mən belə asılı mı bıraxacaqdınız? Elə şey mi olar, Blubber? O, tanışdılar bunlar. Ha, vəsio axtardığımı tapdım. Ha, yerəm səni deyir, nasılsa. Deyir mən ki, mən burada biraz qalıb işləyəcəm. Qardaşım, sakıncası yoxsa Lord Freyr'ə danışmalıyım. Freyr'la konuş, konuşmağına konuşaram. Prosta bir dənə gözlərə, sandığı açım. Brox, mənim dəmirhanəmə mi çü... Nədir, deyir, mənə mi paz olursan, deyir, amıq. Nəsə dedi də deyir, üz verdim, astar istəməz, ad o tərzdə bir şey dedi. Aha, nə qəşəng zirehlər var burada. Fikir verin, çox qəşəng zirehlər var. Amma baxın, bu əvvəlki, bizim əvvəlki zireh hansıdır bu, elə deyil. Qüvvət 22, bu 4-cü səviyyədə qüvvət 22 verir, savunma 34, 22, gördünüz? Burada da, burada da. 22, 34, 4-cü səviyyə, bu daha zəif deyilə bilən. Aha. Bu süt kimi yakışlıya məni tanışdırmayacaqsınız. Ayıbsın həmən. Bu Kratos. Kratos Lunda. Linda dedi, o balaca cüzdə deyir. Məni bu süt yakışıqlı ilə, yəni ağabbaq Kratosla tanış eləyərsəm. Deyir, az kəs səsini. Bu deyir, Kratos da mı istədiyin ləqəb deyə bilərsən ona. Kratos da burası sakitsə dözür bunlara. Bu elə belədir. Bu elə belədir. Dolum sürəsi bəlkə də nəyəsə faydası ola bilər, amma mənim üçün yox. Bu da yaxın döyüş hasarı öfkəsi ilə orantılı artar. Alınan ölümcül olacaq hasarlar mövcud öfkə tərəfindən emilir. Qəşək. Qəşək söhbət damı eləyəcəyim mi bunu? Yox təbii ki. Bunun tursiqi necə görünür görək? Yaxşı görünmür. Bununki qəşəng görünür, bax bununki. Bu yox. Bu qəşəng görünür. Bu belə pistol. Hətta səviyyəsini qaldıranda vabşa cool görünür, amma yox, heç onu da eləməyəcək. Biləklər də nitodur. Məncə bizim indiki silahımız ən göz, paltarımız ən yaxşısıdır. Roliklər, Sonic, bu nədir? Sonic uyum, nədir bu? Kaynaqlar nədir? Dövülmüş dəmir. Ah, ala bilərəm bunları. Diriliş daşını al. Bu iş. Ala bilərəm ki. 5 dənə. Aa, bizdə 50-dir. Bizdə çoxdur. Ha, Diana, bas al. Onsuz da işte dediyimiz bir şey çox yoxdur pul. Geri çəkil. Kaynaqlar. Yəqin sırf bu dünyada belədir bunlar. Tüm əsərləri sat. 20 minlən. Şo elə bu 200. Başqa zamanda lazım. Başqa popsur lazım olsa gələrsən. Nəysə gedib Freyr ilə danışmalıyam orada. O tərəfdə. Bunun qılıncı çox qəşəkdir. Mən bunun qılıncından istədim. Okey, buradan gəlmişdik biz. Orası məlum. Deyəm, burada nəsə loot var idi. Hə, bab tana burada. Deyəm, buralara baxaq. Freyr Freya'nın qardaşıdır. Alfheim dəydi. Alfheimi bir növ Freyr'ın ağı idi. Deyən gözdə ox yox da. Haradaydı o? Ay çinə bəhməz. İtirdim elə mi? Babu. Freyr'ə armağanlar. Kvasirə şiirər. Rüyət çapanı, arp. Ayda incə nəz var idi? Freyr'ə ait nəsə. Ay içinə bəhməz. Faye bizim arvad. Brox, Sindri, Raib nədir? Hə, bu Raib heç. Ratatos, Kafkufka.
Hafkufka. Düşmənlər, irfan işarətləri. Freyrin ağıdı. Ağıdı nədir? Neyse, deyəsən Freya öz qardaşını sevir. Daha doğrusu, qardaşı da onu çox istəyir. Amma aralarında nəsə nifaq toxumu səpilib. Yəni, nəsə araları dəyib. Amma nə üstə tam tutmuram. Məlum məsələ ki, Mimirin sayəsində Freya gedib ərə. Odinə. Sonra poxu çıxıb. Yəni, normalda sülh gətirməli idi o barış. Barış gətirməli idi o nigah. Amma əvəzinə poxu çıxdı. Yəni, heç nə olmadı. Lap betər oldu hər şey. Gedək bundan danışaq görək bu nə deyir indi bizə. Bağışda deyir pis başladıq. Burada Azir'dan başqasını görməməyə alışdıq. Heç də deyir dostlara oxşamırsınız üzdən. Məsəl üçün bu dost yanı üz deyir. Bunun adı Kratosdur və yox. Azir Vanaheim'da mı? O qədər zamandır ki işğal altındayız ki günləri saymaya bıraxdım. Plan nədir? Hələ də üstündə işləyirəm. Qardaşım, burada mənə ehtiyac ola bilər. Tavsiyə istəyirsənsə kömək eləyərəm. Yox demərəm. Mən olsam, vabşim... Başı da qoyduq. Bu nədir? Atreya orada qoyduq, başı burada qoyduq. Qardaşım, bacımla işləyirsənsə işi batırma, Kratos, xahiş edirəm. Baxaq görək nəyinimiz var. Mənə ordunuzdan danışın görüm. Qarşındadılar. Siyo, beşiniz. Odinin qordusuna qarşı. İti də saysan 6. Ay, içinə pox. fuck me, eşitiz onu. Necə də ürəklə dedi. Nəysə, vanların dünyasındadılar Azerlər. Azerlər dediyimiz o... Azqardın adamları deyək də, Azqarddan gəlmələr. Biz də burada başı burada qoyduq. Dedi, qoy bura, onsa sənin ayağına dolaşıram şeyləməyə, döyüşdə. Sən mən bırax, mən burada plan qurum bunlarla, döyüş planları. 5 dənə əskərlə gedirlər Odinə qarşı çıxmağa, halal olsun cidden. No, Kratos var da, yəni bunların tərəfində artıq müvəqqəti olsa belə. Ona görə şansları var və orada super sandıq görürəm. Bir dənə ora keçməyin bir yol olmalıdır. Burada bu tərəf var, burada nəsə qayıq zad olmamalıdır mı? Yoxdur, amma qayıq zad olmalıdır, amma yox. Var qayıq. Oradan da keçid var. Gözlə, gedərik. Oradısa hədəf deməli, buralar yan şeylərdir də. Yəni, bura baxıb sonra gedə bilərik. Elə deyil. Buradan, bu nədir belə? Nə qəşə mağaradır bura? Bu nədir? Aha. İndi kömək eləyən... orada qayıq var. Kömək eləyən biri də yox. Desin ki... Bu tüstü nə iləsə keçmək lazımdır. Tüstünü keçmək üçün xüsusi avadanlıq lazımdır. Görün, hələ nə qədər şey kəşf eləməmişik. Bu tüstünün üstündən keçmək üçün, hansısa yarpaqları qopartmaq üçün, orada bir dənə yarpaqlar var idi. Bu nədir? Mimir yoxdur deyə də baxa bilmirik. Qəşək. Əla, nifrət eləyirəm belə söhbətlərə də. Mimir yoxdur, sonra gələrsən söhbətlərinə. Məsəl üçün bunu qırmağa bir alətimiz yoxdur. Nə bilim, xüsusi qapılar açmağa alətimiz yoxdur. Nəysə, növbə işinə, kasıb kimi, yetim kimi, zəif kimi gedəcəyik prost. Nə ayrıq, başqa yolumuz, başqa seçim yoxdur, onsa sağa sola heç arı gedə bilmirik, ancaq burayla. Aha, baş-başa qaldığımıza görə... deyəcəklərim var, deyir, işləsən sən. Qardaşını hiss elə... Deyir, tək qaldıqsa danışa bilərik. Deyir, danışacağım şeylər var, Kratos dedi. Deyir, danış görək. Deyir, sənin qardaşına qarşı hiss elədiyin əsəbi hiss edirəm. Qardaşın mı var? Qardaşın mı var idi? Onun adı Deimosdur. Kratosun qardaşı var idi, Deimos. Deimos, bəli. Çox limitli bir məlumatdır. Hər yerdə paylaşılmır. Biz uşaq ikən kəhənətdə kafayı bozmuş iki tanrı tərəfindən kaçırıldı. Deyir ki, o vaxtda qardaşımı
2 dənə başqara tanrı uğurlamışdı. Bəli, bütün tanrılar xiyardı başdan ayağa. Bu Skandinav mifologiyasında da bu nədir? Gürcü mifologiyası deyəsidim. Greek, yəni Yunan mifologiyasında xoşlayırlar özlərindən nəsə pux çıxarmağı. Məsələn, kiməsə təcavüz eləməyə zadı xoşlayırlar. Zevs başda məsələn. Bunun qardaşı vardı, Deimos deyə, Deistmosdur. Nəsə indi adını oxuduz bayaq. Deyir ki, uşaq vaxtı uğurladılar tanrılar. Vəbşəm, sonra öyrəndim ki, bizdə də deyir ki, elə idi ki, tanrılar səni uğurayıbsa sağ çıxmağa ehtimalı sıfır. Yəni tanrılar da əlinə. Ya da deyir, sonradan öyrəndim ki, sağdır. Amma Jö çox gec idi mən onu tapanda. Jö mənə o qədər nifrət bəsləmişdi ki, Jö o qədər mənə nifrət eləyirdi, bilmirəm niyə. Deyir, Jö deyir, amma yenə də mən onu sevirdim də. Deyir, Freya da deyir ki, mən Freyra qarşı öfkəm yəni əsaslıdır, yəni əsassız deyil, indi izah edir niyə. Onun tərəfində, deyir, heç tanımadın, onun tərəfində nə tutursan, elə bir sən yaxşı adamdır. Nəysə, deyir, burnun, başın girməyən yerə bədənini soxma, qısa konkret dedi bizə Freya. Bura qaydacaq, yəqin burayla belə birbaşa vurub keçə biləcəyik. Freya onu dedi, dedi bu başın girməyən yeri bədənini soxma, sən Freya'yı tanımırsan, mən əsaslı şəkildə ona əsəb olmuşam, o əsəbiyəm ona, takışda sox içi var Kratos, qısa və net belə dedi. Burada nə var ki biz bura gəldik? Aha, pis bir şey yoxdur yəqin ki. Yəqin ki pis bir şey yoxdur. Bura nədir? Diyan. Tam tutmadım niyə belə oldu. Hara gedirik? Bıy. Diyan. Mən indi güya şeydir də, başqa yolu seçirdim ki, gedim görüm ətrafda nə var sonra qaydaram. Sən demə düz yol buymuş, bura qaydacaqmışam. Əla. Üçə ikinci dəfət belə olur. Bu oyun xoşuma gəldi, mənim çox başımı qarışdırır. Bilmirəm düzgün hansı tərəfdir. O belə. Bura gedərik, gözlə. Gözdə biz gəldik bura, quş gəlib burada dayanı. A, dayanmışdı. Ba, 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 köpolun texnologiyası. Nə var bunun içində? Qəşək. Bu arada bizim nə qədər xalımız var, baxmaq lazımdır, gözdə. Yıx, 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 tavlanmış metal. Yetənəklər. 2656 püstöl. Nəyi aça bilirik? Heç nəyi. Dibinə qədər almış hər şeyi. Şey də yoxdur yanımızda, atırıq. Deyəm, biz başqa nəyi artıra bilirdik bu xalla? Bir dənə ona baxım da. Bunu artıra bilmirik. Rolikı artıra bilirik. Hə, rolikı artıra bilirik gücünü. Spartalı öfkəsini artıra bilirik, məsəl üçün. İndi ikinci səviyyədir bizdə hiddət. Rolikı artırmağa mənası varmı? Sərsəmlətmə, yaxın döyüş, hasar bonusu sağlar. Bu qısa müddətdir, qısa sürətdir, çox. Bu nəyi verir? Geliştirmələ etkisini və sürəsini uzatır. Mənası var mı bunu artırmaq sürəsini? Hiç bilmirəm əslində. Dən gözdə. Buralar nə gözəldir. Və Ocinin gözünü gördüm. Bir dənədir bu diyarda. Onu da öldürdük. Düzdür mü? 3 dənəsini də öldürsək növbət sandığı aça bilərik. Bilirsiniz də bizə o quzğunun paltarını verirlər. Xatırlamışsınızsa göstərim zırhanı. Göz zırhı, yox, bel zırhı deyəsən. Budur bu. Quzğun göz yaşları quşağı. Bu qəşəng söhbətdir, qəşəng söhbətdir, amma full setinə baxaq sonra. Bəlkə vizual olaraq bəyəndik ki, indi bir-iki bölüm gəzdik. Amma hələ ki, yox. Full seti yığmamış mənası yoxdur. Birini ondan götürmək, biri bundan götürmək. Çünki burada eyni parça zirəkləri geyinəndə bonus verir əlavə. Yəqin ki, fikir vermişsiniz. Onlar ayrı-ayrı geyinməyən, ona görə mənası da yoxdur. Aha, nəsə qəşək səsləri işitirəm. Ya gəyirtidir, ya da keyvan səsləri. Qədim. Nə qədim, anı qədim. Hə, bıh. Hə, bunların ürəkləri zor temadır. Orman kadimi. Ala. Amıq. Mən elə bilsən bilmirəm sən zəif yerini. Gəl, at bində, bində aç, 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 amıq, aç, ağzını aç. Ala. Aha, aha,
Uşaqlar, mən qınamayın. Çox üzr istəyirəm. Çünki X düyməsi əvəzində bayaqdan kvadrata sıxıram. Ayda, səhv elədim. Ay, sən amıq! Bunun bir bağı var idi, bilirsiniz. Bunların ən yaxşı yolu şeydir. Bax, belə nəyinsə arxasında durursan. Oh, sıçdı. Davay, döşə. Xatırlayıram burada. Saldırmaq üçün bunları basırdım, bax. Vso, belə. Bunun ən yaxşı yolu bilirsiniz nədir? Bax, belə... Bu iş. Düzəldiblər onu. Bunu düzəldiblər. Düzəldiblər. Əvvəl bunun arxasında dururdum, vso. Aha. Yox, yox amıq, yox. Canım niyə elə azaldı? Saldır döşə. Ciyərini çıxar. Aha, pox vəziyyətdəyim, özü də çox pox vəziyyətdəyim. Çox pox vəziyyətdəyim. Eləmə. Aha, köpoy oğlunun şeyinə bax, temalarına bax. Bir anlıq Məmmədağa rejimini işlətdim. Yox! Ha, öldü. Şo, öldülər hamısı. Sən deyil edə çətin deyil öldürmək. Yəni də... Çünki septem oynayın, ona görə çətin deyil öldürmək. Deyən də, yəni belə deyim də sizə uzun-uzam... Bu nə dala silah geliştirmək, kaos alevi. Yəni, mənə kaos alevi neçədə nədir? Mən deyir elə kaos alevi. Hanı burada kaos alevi? Haradadır kaos alevi? Donmuş alevim yoxdur. Bu nədir? Kaos alevi hanı? Düşdən aşağı. Ha, bir dənəsi var. Gücləndirə bilərik silahı. Kaos kıvılcımı 3 dənə, bundan da bir dənə. Elə? Bəs mən niyə gözləndirmədim cücənin yanında şeyi? Ya indi verdi onu mənə, tamamladı. Nəysə, belə deyim, xeyli zamandır ki fasilə verdim, oyun oynamadım. Daha doğrusu bir gün oynamadım. Bir gün oynamadım deyə artıq əlim kontroldan yadırqadım kontrolları. Oyunları heç vaxt qarışdırıb oynamağı, yəni bacarmamışım da, yəni. Bir oyunu oynayım, sonra idarəsi kontrolu başqa olan başqa bir oyunu oynayım, yarımca saat. Vs, qutardı. Birinci oynadığım oyunu unuduram, nətərəyə oynayıram. Ona görə eləməmək lazımdır. Ona görə deyəsiniz ki, ay Septem, sual verəsiniz ki, ay Septem, niyə eyni oyunu dəfələrlə oynayırsan? Vəbşəm, bir oyunu oynayıb qutarmamış o başqasına başlamıram, çünki bacarmıram elə şey, yəni. Sonra pis oynayıram ikisini də. Söhbət nədir? Freya dedi ki, mən bilirəm sən niyə belə eləyirsən, şirinli eləyib qılığıma girmək istəyirsən ki, səni öldürməyim. Mən də dedim ki, yox da, sən ancaq kömək eləməkdir məqsədim, yəni. Pox yiyirsən Freya, sən kimsə məni öldürürsən. Deyən, bunu bu tərəfə nətər tullana bilərəm? Orada çox dadlı bir şey görürəm, bax, görürsünüz. Sadəcə ora çıxmağın bir yolu olmalıdır. Elə. Aha, aşağıda sümüklər var. Kimsə baba... Aha, başa düşdüm kim babat yiyib. Deyən, gözləyim, babat yiyənlərindən sonra danışarıq biz. Biz mənə qaydaq görək. Buranın nəyisə varmı? Başqa yolu. Olmamış olmaz. Aha. O tərəfdə nəsə var, hə? Nəsə yox, burdan nəsə bir yol olmalıdır yəqin ki, hə? Bəlkə nəsə qırmaq olar orada. Yoxsa elə burayla gəlib. Nəsə xatırlayaq oranı, bax. Oranı xatırlayaq, ora getməyin nəsə bir yolu var. Orada fikir verirsiniz, ağ işarə var, bilmirəm, odmu ya yox. Buradan da qayda biləcəyim yeri. Aha.
Bu ne değil? Ah, böyle şey deleme olur. Oha! Ne güzel temaydı. Kratos'un böyle temalar da var elmiş. Diyan. Bunlar bu çıvışlar rahat dersin de. Softlar diye kılınızlarla dövüşler. Hatta üçüncü seviye böyle rahattı. Şu, bu da böyle abi, bir tane de var. Bunu da belirleyek. Şu, Gulon. Gulon'u öldürmüş idi. Gulon Sonic kalkanına dikkat et ve en kısa sürede bozmaya bak. Sonic kalkan mı? Öyle şey de var burada. Mənə qarşı hələ ki işlətməyiblər. Aha, bu heç bu alnına çırpmaq üçün də oyunların. Bu belə, Dian. Yox, hələ yox, hələ getməyəcəm ora. Yaratıq parçaları 12 dənə. Aha, burada bunu qırmağı göstərir. O tərəfə keçmək üçün. Diyanını mən geri qayıda bilmirəm. Nəhlət şeytana. Demək ki, o sandığı bıraxdım orada prostun, yəni qayıtmayacam ora. Yox, elə şeyim olar, hə. Yox, oyun elə qələti mən eləməz. Yəqin ki, geri qayıdacaq bu yolla. Qayıdanda da bu divarı buradan vurub yıxmalı olacaq. Çünki başqa izahı yoxdur. İnanmıram oyun məni o sandıqsız bıraxa. Çünki o tərəfə başqa yol yoxdur getməyə sandığın yanına. Yəni yox idi, özünüz gördünüz. Gedək, yəqin ki geri qayıdacaq. Həmən gedən geri qayıdan vaxtı da bizə göstərər də o sandığı nə tərəldə eləməli. Nəysə, hamı elə məsləhət verir ki, elə bil tanıyıb eləyir məni. Həyatımda... My mess. I know Baldur wasn't perfect, but he was mine. Nəysə, deyir, həyatımda itirdiyim ən vacib şeyləri sənə görə itirmişəm. Yaxşı övlad olmasa biləydi, mənim övladım idi, deyir. Olanım oydan böyük kimi. Deyir, bilirəm, başa düşürəm. Atreus'dan öncə bir uşağım vardı, deyir. Deyir, sən hardan bilirsən ki, sən, məsəl üçün, tək uşağın var da. Yəni, sən övlad itkisini hardan bilirsən. İyi, burada Kratos'un keçmiş işə düşür. Kratos'un Atreus'dan əvvəl Kaliopa adlı bir qızı var idi. Öz əllərlə öldürür, səhv eləmirəmsə onu. Bəlkə də səhv eləm. Bəlkə də onu öldürürlər. Nəysə. İndi onun haqqında danışır Kratos şeyə, Atreya. Kratos şeyə, Freya danışır. Adı Kaliopiyadır. Kalayapi. Bəs nə oldu? Uzun zaman öncə idi, deyir. Boş ver. Soruşmamalıydım. Cani, aralarındakı buz şey olur. Dağılır. Düz deyə, əslində, övladını öldürmüş. Həm, nə buz dağılmaq, yəni, heç vaxt dağılmayacaq buz. Amma xilas eləmək üçün öldürdük deyə, yəni, Freyanı. Çünki ya Baldur öldürməli idi, ya Freyanı. Elə bir seçim yox idi deyə, Baldur bastıq öldürdük. Deyə, düzdür, mən xilas eləmək üçün öldürdüm Baldurun, o mən səndən soruşmamışdım, istəməmişdim. Demişdim ki, tam əksinə, mən xilas eləmə. Və görürsünüz, hər yerdə bunlardır. Hər yerdə bu pox olmuş daşlardan hansı gücə mən qıcıq eləyir. Mən onlardan tər dağıdım. Dağıtmağa bir yol vermir mənə. Verəcək, yəqin ki, indi yox. Bay, içindən keçir. Niyə? Çox sağ ol. Bu belə. Dən, qabaqda da pırtlayan... Aha. Deyə, get. Və fikir verin, burada da nə sabbanmaq üçün yer var. Nəhlət şeytana, oyun mənə cırnadır. Budur, divardır, uyda, nə qədər pox püsür. Nə qədər pox püsür var, hansı ki açmamışam yəni. Nə qədər alətlər açmamışam. Deməli, oyuna heç yarısına girib çıxmamışam yəni. Əgər nəzərə alsaq ki, oyunda progresiyanı qəşən qurublar, düşünsək. Bu kimdir? Enherlər, qorxduğum kimi, Vanaheim işğal etmişlər. Enheri burada da var. Ayda, bu Bifrost axı. Bifrost saldırları odur ki,
Bir dəfə məni vursalar mənə. İkinci zərbəsi də elə bir hesablanmış olur. Baba. Bir dəfə də vursa canım çox gedəcək. Gördünüz, zamanla sağalır. Canıma baxın bir dənə. Aha, qalxanlı birinci qırmalıydıq. Freya biz orada məsləhət verir ki, qalxan varkən onlara hücum eləməyin mənası yoxdur. Oha, kim atır mənə hücum? Bak görürsünüz, bunlar teleport olur birbaşa Asgard'dan. Bunu belə eləyirəm, qalxanı qırıram. Sonra döşürəm. Hop. Dönüb durana fırlatma, bronz nəsə verdi mənə. Hop, bir dənə də belə uçdun. Şu öldülər, yox yenə var. Ya xatırladımdır, bu Enheridir. Enherilər Asgard'ın elit döyüşçüləridir. Oha, o nədir la? Ay zira oh olmuş, bu nədir? Bu nədir la, bu hardan çıxdı? Bunun canı niyə belə qəribədir? Bunun canı niyə belədir? Bu niyə belə şey? Bu nədir belə? Qəşək. Dəmə, əslində elə də çox güclü bir şey deyilmiş deyimsə. Elə də güclü bir şey deyil. Güclü bir şey deyil, yox. Əslində, prosa varlıq olaraq qorxulu görünür, amma ya biz çox güclüyük, ya da ki bunlar çox zəifdir. Nə qəşəkdi bu. Qəşək. Çox əfsanə idi deyim sizə. Ateş Gradungri. Aha. Enherlərinin pek sevdiyi binek. Binek yəqin binif gəzdiyi söhbət nəzərdə tutur, hə? Binek. Binek nə qala? Boynu ilə inək nə? Binek nə? Nə deməkdir? Binek. Boynuzlu inək. Deyən, gözləyən, getdik, davam edək. Bu nədir? Burada nəsə yox idi təsadüfən bizim fikrinə. Biz oradan keçdik. Bura gəldik. Gəldik bura, sola keçid yoxdur. Bu tərəfdən getməliyik. Başqa yol yoxdur onsuz da. O gözücü küləsinə getməliyik. Bu tərəfdən gedək deyir. Ha tərəfdən. Vadiyə keçib gözücü küləsinə. Gözücü küləsini heç görmədim. Onu çıx görüm yuxarı. Gözücü küləsi nədir? Nəyi nəzərdə tutur bu? Hekayəni biləm oğlunun. Sən də qızımkini bilməlisən. Nəsə deyir, zülümkar bir tanrının xizmətində olanda Aresi nəzərdə tutur. Bir dənə köyü məhv elədim. Və deyir, o köyü məhv eləyəndə deyir, dəlizəsinə oturub məhv elədim də köyü. Gördüm ki, qızımın və yoldaşımın, arvadımın qanı əlimdədir. Bu, qorxunc bir şeydir, deyir. Deyir, təsəvvür eləyə bilmərəm Freya, deyir, çox qorxuludur. O da Kratos deyir ki, intiqam üçün söz vermişdim. Deyir, intiqamı minlərcə dəfələrlə aldım da, yəni Olimpiyası yerinə yeysan elədim. Bütün tanrıları öldürdü axı. Yenə də vicdan əzabım şey olmadı, tükənmədi. Bəlkə də məni öldürəsən, amma sənə hüzur verməyəcək bu. Bəlkə də axtardığım şey hüzur deyil. Gördünüz söhbət nədir? Qızına görə intiqam aldı. Daha doğrusu Tanrıya görə ailəsini öldürdü. İntiqam aldı qızına görə minlərcə. Dəfələrlə. Niyə sevişmə? Deyir, bütün olanlara baxmayaraq, niyə mənlə dalaşmağından imtina elədim?
Pisliyini heç vaxt istəmədin Freya, bizə yardım elədin. Xəstəykən Atreus'u xilas elədin. Nə ölmək, nə də səni öldürməyin yükü ilə yaşamaq istəməzdim. Başa düşürəm. Neyse bunlar... Ay sənin ağzına bəhməz bu şarikləri bura qoyanın. Neyse bunlar danışa danışa məncə səfanlaşılma... Səfanlaşılma yoxdur, konkret oğlunu öldürmüşəm. No məncə bağışlayacaq bizi Freya. Bağışlamasa belə yola gedəcək yazından. Noken, üstəlik köyə çox yaxın. Noken nədə var? Və общем, o balaca şeylər digər rəqibləri ölümsüz edir. Onu birinci öldürmək lazımdır. Sonra da bu birisiləri. Belə baxırsan zəif rəqiblərdir də, amma o pox ordaykən bunlar ölümsüzdür. Büyü eləyir orada, danışır, büyü eləyir. Vəsio, başqa kim var? Başqa kim var? O varlığın adını da deyən düşmədi sistemi, hə? Baxmaq olmur. Kim idi o? Nə idi o? Nəçi idi? Pardon. Buradan gəldi, orada heç, burada da heç nə yoxdur, burada. Köyə gəldi, çıxdıq, hə? Köyüm. Zar zor tanıdım, deyir. Bir təhər tanıdım. Freyr'da tarlada gizlən paç oynuyurduq. Böyük salonda böyük ekmək çalırdıq falan, nəmsə, nəmsə, nəsə danışır bu üçün Freya keçmişini. Sıradan bir həyat idi, nədən döndüm ki? Xatirələr canlandı. Zor söhbətdir dediyim Freya, amma sən şey eləmək istəmə... A, pisə başa düşdüm. Deyəcəyim ki Freya, bölmək istəməzdim amma keçməyin yolu yoxdur, tapdım keçməyin yolunu. Buradan oha amıqlara bax. Bir dənə orada amıq var. Başqa amıq var. Burada donmuş amıq, daşlaşmış amıq. Yoxdur, daşlaşmış amıqlar yoxdur. Deyəm buradan belə gedə bilərəm. Bir də bu tərəfə gedə bilərəm. Tərk edilmiş köy. Niyə buradan gedə bilmirəm? Niyə gedə bilmirəm? Fakt odur ki, şey eləyiblər axı. Mənə burada... Yer qoyublar ki, gedə bilərsən Septim. Kratos daha doğrusu. Buradan da getməyə, yəqin oradan kuruq vurub təzən ora qayıtmaq üçün bir yoldur, hə? Böyük salon. Pox günündədir. Görürəm, pox günündədir. May Freya never waver. The other half is missing. May she protect us always. An old adage, if you will. Aha, Freya bizi qorusun falan söhb. Freya dua, Freya heç yılmasın, Freya bizi qorusun. Həmişə Freyanın xalqı onu çox sevərdi. Neysə, bu danışır ki, Freyanı çox sevirlər burada. Arxası var idi. Buradan gedə bilərsən, haradan az. Buna bax, amıxa bax, sox. Ata bilmirəm. Yox, qarşısını alıblar. Ha, buradan onun içindən keçə bilərəm, bilirəm. Bilirəm, amıx, bilirəm, gözlə. Keçməkdən əvvəl, aha, bu kəndiri qaldırmağın bir yolu olmalıdır. Burada da sandıq. Keçib arxadan qaldırmalıyam buranı, ha? Yaxşı, bunun içinə girməliyəm. Ha, fırra, ha, bu iz elə xeyri yoxdur, onun içinə getməliyəm. Gedək də, heç bir şey. Gönə qışırdı, gizlədə bilərək buranı. Səsləri gəlir, içərdə dalmaya hazırlan. Einheri. Amıqlar danışır öz-özünə, bax. Aha. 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 Bu da belə, yuxarıdan gələn ölümdə göyə. Amıq. Bu nədir, bunlar avatardakı şeylərə oxşuyur, mavi gədələrə. Bu heç, bunlar adam oxşuyur, bunu bildim. Bax, amıxa bax. Bax, de uç. Amıx. Hələ bilsin, hələ köp olun sniperinə bax, hələ. Bombad da bu indi. Digit.
Digit. Buradan dayan, dayan, dayan. Ne? Kim gel durdu? Harada durdu? Neyse bunlar... Böyle eləyim, atım görüm tutacaq onu. Qaydan da buna dəydi. Balta qayıt! Aysa. Kratos təbii ki elə demir, onu mən deyirəm. Gözlə, gözlə, gözlə. Amıxı oradan öldürməyin yolu olmalıdır. Bu nədir? Oha! Oha, mırdar teleport. Eşitiz mırdar dedi mənə. Mənə mırdar dedin sən. Siz eşitmədiniz onu, mənə mırdar dedi, mırdar. Bu nə oldu, ala, bunun əlinə nə oldu? Bax, hamısı pis-pis işlərlə məşğul olmağın axırıda əli iskra ilə öldü. Gördünüz əlindəki iskranı? Hop. Gözlə gömbüt. Ha, va va va. Gözlə, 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 gözlə. Aa, qaça, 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 qaça. Qalxanı qır. Hop, hop. Biz qalxanı qalxanla qırxırıq da. Qırxırıq, hə. Qırırıq. Bunu getdi. O tərəfdəki amıq qaldı. Deyən, odu mu teleport edəyəm bunları? Aha, yekəsi gəldi. Yek amıq. Aha. Bunu belə eləmək lazımdır. Biz bu arada gücləndirmişik de öfkəni, bilirsiniz. Görürsünüz. Qalxanı zal. Qalxan, malxan zal. Heç nə vecimizə deyil. Çıx görün bura. Buna bax. Aha. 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 Amıxa bax. Hala. Bir dənə də belə. Getdin uçmağa. Bir dənə də belə. Öldü mü? Hə, öldü bu. Qaşaq. Bir dənə də dəysəydi öləcəydi də. Niyə? Tez gəldi, qalxan. Ey, qalxan nədir? Şey, balta. Odin mənə elədiklərinə hələ qalıb bir kənara, xalqıma elədiklərinə bax deyir. In Sparta, we were taken from our homes as children and raised in Nicoi. We marched though we drowned, fought for scraps or starved. Our elders beat us till we could not stand. At night, we made our way home, alone, or were food for wolves. That is how Spartans are made. Oha, oha, Spartalı necə olur ondan danışır Kratos deyir. Bizi uşaq vaxtı nağarırdılar. Uşaq ikən götürürdülər bizi. Götürürdülər, nə bilim, döyürdülər eşşək balası kimi. Bir çörək parçası üçün dalaşırdıq. Ev, gecə göndərirdilər arası işləməyə. Səhər işləməyə göndərirdilər. Gecə də evə ya özümüz qaydardıq, ya da ki yolda canavarlar yerdi. Nəsə, başım, belə çox qorxulu şeylərdən danışdı. Deyir, bax, beləliklə Spartalı olurlar. Kratosun uşaqlığı heç də. Kratosun uşaqlığı... Yazıq Kratos. Yəni. Nə oldu? Hə, bası saxlamaq lazımdır. Oo, bu nə pis qapı dəyər. Vsyo, açıldı, bağlandı, daha doğrusu durdu, vsyo. Aha, buna nədir? Ay, içinə bə. Vabşam, deyir Midgard'da o varlıq, bitkilər vardı, belə yadınızda da dondururduq, deyir. Onlar kim idi bunlarda? Hiss elədim. Hiss elədim. Considering how Spartans are made, it's no wonder you turned out as you did. Nəsə, Spartalıların yetişdirmə üsuluna baxaraq deyib təcrübəli deyil belə olmağına. I used to think so. When the Norns told me of my son's fate, I thought I could change it. You know well how that worked out. Nəsə, kədərdən danışırlar deyir. That's right. You defied prophecy at your own peril. Kəhanətlərə qarşı gəlmək risklidir deyir. Deyir, Norlunlar deyəndə ki, mənim oğlum necə öləcək, şey eləyəmədim də, yəni qar dəyişə bilmədim ki, taleyini. Həqiqətən də, yəni gördünüz, o yüz bu yüz oldu, amma axırda biz öldürdük.
Yani ki, normlar ardan ne tər aha. Qaşa sandıq gördüm gözdə. Onun başqa adı yoxdur. Var ya bəlkə də. No yenə də qaşa sandıq deyib gedirəm. Bu nədə yıldız parçası kalkanı qaşək. Bel oha. Aha, bu nədir ala? Can 840. Buna bax, bunu da eləcəm can vapşı azalır. No qaşək görünür. Yox, bu daha yaxşıdır. Qalxan çarpış eləyir. Düzdür, bu savunma görünə qədər verir bu, yəni. Amma olmaz da. Gəl belə eləyək də. Cücələrin yanına qaydanda qalxanı gücləndirərik bizdəki. Çünki bizdəki qalxanın belə bir gücü var. Biz onunla bəzi rəqiblərin gücünü deaktiv edirik. İkincisi, yəni bizə o birisini versələr inanmıram elə ola işləsin. Atreus da kəhanət konusunda eyni fikirdədir. Aha. Nə? Tüm Ragnarok kənahətlərini bilirəm. Devlərin kahramanı deyə bir şey yox. Groa saxlamış. Bu kahraman sayəsində Ragnarok zaman diyarları qurtuluyor. Hə. Deyir bu qəhrəm Freya deyir ki, bütün kahanətləri bilirəm də Ragnaroka aid. O da deyir ki, bəs Groa birini gizlədib. Bu Angrabobanın nənəsi idi yoxsa nə idi? Nə idi o? Deyir birini, yox, nənəsi deyildi. O büyük annə bu deyil. Yəqin o bir tərəfdən nənə idi. Deyir, birini saxlayıb da gizlədib. O qəhrəmana görə, devlərin qəhrəmanına görə, diyarlar qurtulur, bir dənə Asqard məhv olur. Sadəcə Asqard və Odin düşür, deyir. Demək, Ragnarokun hər ayrıntısına hakim olan Odin bunca zaman kritik bir parçayı itirirdi aradan, gözdən. Ha? Afərin, Groa. Bura getməliyəm. Ayaq izini ora göstərir. Elə bu boyda yolu bir dənə buranı keçməkdən ötürü şey elədim mən bu ayaqdan. Keçdim. Yaxşı. Konkret əziyyət verdi oyun mənə. Atreus will not be a pawn of prophecy. You still stand against fate. Hələ də kaderə qarşısan deyir. Zəfər öncədən bildirmiş oğlumu savaşa. Söhbət nədir? Kratos deyir ki, mənim oğlum bütün bu kəhanətlərə inanırdı ya, ona xası ilə düşüb. 2 gündür itibdir, deyir, özünü qəhrəman falan. Bu da Freya deyir, kəhanətə qarşı mı gedəsən, yəni Taliyə qarşı gedəsən? Bu da deyir, Atreus kəhanətə zada gedəsən, deyir, oğlum savaşa sürüklənməyəcəyim, deyir, o Spartalı deyil. Söhbət bilsiz nədir, ümumiyyətlə, bu oyun nədən ibarətdir? Kratos öz cavanlığında yaşadığı problemləri, öz cavanlığında yaşadığı dərdləri öz oğlunun yaşamasını istəmir. Döyüş tanrısı olmasını istəmir. Döyüşlə vəbşə Spartalı kimi böyüməsini istəmir. Ümumiyyətlə, bütün poxlarını istəmir. Başa düşdünüz? Bana çocuğunu qorumaqdan mı danışasan, amıq? Yaşadığım tragediya yetmirmi, deyir mənə? Kədərlə, qadərlə savaşmaq onlara geçsə deyimiz deyir, zaman boşa harcaməkdir, deyir. Boşun da, yəni, sənin taleyinlə yazılıb sağlığına odur. Oha. Nəysə, məncə bu bölüm biraz uzandı. Əslində uzanmaya da bilər, amma bölümü yekunlaşdırmalıyam. Ola bilər, qısa da ola bilər, uzun da indi bilmirəm və digər bölümlərə nisbətən. Ona görə hər halda mən sizlə burada sağollaşıram. Oyunun sponsoru Kral Games. Bəli, dəfələrlə demişəm. Bir daha xatırladım ki, Kral Games vasitəsilə PlayStation oyunlarını ucuz və sərfəli ala bilərsiniz. Sərfəli dedikdə, yəni keyfiyyətli və zamanətli. Kral Games.az. Mən sizlə burada sağollaşıram. Növbəti videolarda görüşənə dək.